Rusiya ordusunun son itkiləri açıqlanıb. Cəmi 3 günlük ehtiyatları qalıb. Ukrayna silahlı qüvələrinin baş qərargahı bəyan edib ki, Rusiya işğalçı qüvvlərinin ərzaq və sursat ehtiyatı tükənməkdədir. Ritual.az e, xəbər verir ki, baş qərargahın martın 22-sində səhər saatlarında çıxırdığı məlumata əsasən, işğalçıların 3 günlük ərzaq və sursat ehtiyatı qalıb. Bu gün səhər saatlarında açıqlanan açıqlamaya görə. Məlumatda bildirilir ki, Rusiya qüvvələrinin yanacaqla təchizatını avtosistemlərlə həyata keçirməklə çalışırlar. Borularla yanacağın ötürülməsinə cəhd görülsə də, bu baş tutmayıb. Ötən sutka ərzində düşmənin bir təyyarəsi 2 döyüş vertolyota daxil olmaqla cəmi 9 hava hədəfi vurulub. Rusiya aviasiyasının ötən gün ərzində uçuşları intensivləşdirdiyi müşahidə olunub. Sumu vilayətinin Axtırskiy rayonunda Rusiya hərbiçilərinin kütləvi şəkildə əmrə tabe olmaması faktı qeydə alınıb. 300-ə yaxın işğalçı döyüş əməliyyatlarının var lidə əmri yerinə yetirməkdən imtina edib və 70-ə yaxın texnika ilə döyüş əməliyyatları rayonunu tərk edərək uzaqlaşıb. Luqansk vilayətinin işğal edilmiş ərazisində isə yerli sakinlər arasında xavurtik səfərbərlik aparılır. Yaşları 65-ə qədər olanlar zorla cəbhəyə göndərilir. Onların bir çoxunun ümumiyyətlə heç bir hərbi ixtisası və bacarığı yoxdur. Başqərəkah bildirir ki, Ukrayna Başqərəkahı Donetsk və Luqansk vilayətləri istiqamətində düşmən irəliləmək cəhdləri ilə davam etdirir, lakin uğur əldə edib bilmir. Ötən gün ərzində düşmənin, yəni 21 mart ərzində düşmənin 13-cü -13 hücumunun qarşısı alınıb 14 tank 8 BMP, 2 MTLB, 3 artilleriya sistemi və 4 avtomobil texnikası məhv edilib. Düşmənin şəxsi heyət sayından itkisi isə 300 nəfərə yaxın olub. Rusiya elə bir bataklığın içindədir ki, bax görürsüz. Hələməndə sizə birazdan xəbərlər çatdıracam. Ukrayna ordusu, Ukrayna ordu hissələri artıq Rusiyanın işğal elədiyi savaşın başında Ə, yaşayış məskənlərini də elə keçirməyə və geri qaytarmağa davam edir. Təbii ki, döyüşdür, təbii ki, vuruşdur. Təbii ki, dünyanın ən böyük leşdə olsa ordusu üstünə gəlir, amma heç sorulmur ki, və burada da deyilir ki, artıq rus ordusu 300-ə yaxın işğalçı döyüş əməliyyatları barədə əmri yerinə yetirməkdən imtina edib və 70-ə yaxın texnika ilə döyüş əməliyyatları rayonunu tərk etərək uzaqlaşdı. Bu dəşəklib bir başı pozuqluqdur. Biz rus ordusunun tamamilə bozguna uğradıldığı bir dövrün şahidliyini etməkdəyik.